Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Bu gün çəkib təqdimimiz mənzilimiz Xırdalan şəhərində tam mərkəzdə Heydər Əliyev prospektinin üstündə yerləşən yeni tikili 5 mərtəbəli binanın 2-ci mərtəbəsində yerləşən mənzilimiz, dəyərli izləyicilər. Mənzilimiz ümumi sahəsi 50 kvadratdır, 2 otaqlı bir mənzildir. Hal-hazırda mənzil çəkilişindən dəhlizdə başlamışıq. Qapıdan girən kimi solda belə bir sanuzel qoşağısı var. Bina, yaşayışlı binadır, dəyərli izləyicilər. Bütün sərazlar quraşdırılmışdır. Alıq saxtı tam olaraq aparıla qayda aparılacaq. Ümumi sahəsi 50 kvadratdır. Dəyərli izləyicilər, sistemi kombinatı seçilib. Mənzildə gördüyünüz döşəməsi mərmər qranit olanlar. Hamısı istiyi poldur. Mənzilimizin bura oldu digər otağı. Təmirində bahalı və keyfiyyətli tikinti materiallarından, zövqli divar şahıqlarından istifadə edilmişdir. Şəbəkələri, pəncərlər dahil olsun şəbəkə pəncərədir. Çox gözəl keyfiyyətlə iş görmüşdür. Burada oldu mənzilimizin ikinci bir otağı, dəyərli izləyicilər. Bütün yağ şəbəklərin əhatəsində yerləşir marşrut pəncərlərinin. Məktəb uşaq bağçalarının, təzə bazar, köhnə bazarın tam yaxınlığındadır, dəyərli izləyicilər. Burası mənzilimizin, dəyərli izləyicilərimiz, eyvanıdır, mətbəx eyvanda quraşdırılmışdır. Gördüyünüz kimi, belə bir eyvanı var, eyvanda mətbəx quraşdırılmışdır. Hamısı var, tam təhvil veriləcək mənzil sahibinə alınsaq ki, tam olaraq notarial qaydada aparılacaq. Kombi aparatının yeridir, dəyərli izləyicilər. Start qiyməti 65 min manat, alınsaq ki, notarial qaydada aparılacaq. Real alıcıya cüzi endirimi olacaq. Dəyərli izləyicilər, mənzildə binada məhdud sayılandır. Kanalların olub, bəyan şəxsini like edin ki, yenilən mənzillərdən və obyektlərdən, həyət edənlər xəbərdar olasınız. Bugünlük bu qədər. Sağ olun, dəyərli izləyicilər.